Yay mövsümü yaxınlaşır. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev bu barədə jurnalistlərə açıqlamasında bildirdi ki, turizmin canlanması və təhlükəsiz səyahətlər üçün vaksinasiyanın aparılması ən məqsədə uyğun addımdır. Təbii ki, vaksinasiya normal qaydada getsə, turizm sahəsinə çox müsbət təsir edəcək. Əgər otellər, məsəl üçün, otel sənayesi və məsəl üçün, turizm sənayesi ümumiyyətlə, əgər qonaqlar işləmək istəyirlərsə, əgər qonaqlar qəbul eləmək istəyirlərsə, əlbəttə ki, sağlam olmalıdır. Biz indi hazırlaşırıq, əlbəttə ki, hər şey epidemioloji situasiyadan asılacaq, vəziyyətdən asılacaq. Biz özümüz hazırlaşırıq, bizdə yay deməli, turizmlə bağlı bizdə xüsusi bir proqram hazırlanacaq və təbliğat proqramı olacaq. Agentliyin sədri həmçinin bildirdi ki, azad olunmuş ərazilərimizdə turizmin inkişafı ilə bağlı da artıq müəyyən konsepsiyalar hazırlanıb və ölkə rəhbərliyinə təqdim olunub.